dərsdə proqramda ilkin hazırlıq işlərini görəcəyik. Məhz yeni baza yaradacaq və məlumat bazasının əsas iş rejimlərini nəzərdən keçirdəcəyik. Bunun üçün gəlin iş masasında və ya Windows menyusunda 1C proqramını tapırıq və üzərinə 2 dəfə basırıq. Qarşımıza bazaların siyahısı olan bir pəncərə açılacaqdır. Burada bir məsələni qeyd edim ki, əgər siz platformanı yenicə yazmısınızsa, bu siyahı sizdə boş olacaqdır. Gördüyünüz kimi mənim vəziyyətimdə isə artıq bu siyahıda başqa bazalar vardır və ümumiyyətlə bu bazalar arasında qarışıqlıq salmamaq üçün ya ayrıca bu siyahıda qovluq yaradırıq və bazanı o qovluğa əlavə edirik və yaxud da hər hansı bir qovluğu seçib bazanı burada yerləşdirəcəyik. Bunun üçün qovluğu seçirik və əlavə et Dabavit düyməsinin üzərinə basacağıq. Qarşımızda açılan burada gördüyünüz kimi bazanı əlavə etmək üçün müxtəlif seçimlər vardır. Birinci, создание новой информационной базы, yeni bazanın yaradılması, добавление в список существующей информационной базы, mövcud olan bazanı siyahıya əlavə etmək və создание новой группы, bu siyahıda qovluq, papka və yaxud da kataloq yaratmaq üçün seçimdir. Biz burada yeni bazanı yaratmaq üçün создание новой информационной bazı bölməsini seçirik və dalə növbəti düyməsinin üzərinə basırıq. Qarşımıza açılan növbəti pəncərədə isə bazaların əlavə edilməsinin iki üsulu təqdim olunmuşdur. Birinci üsulda создание информационной базы из şablona. Burada şablonlar, yəni ki, hazır şablonlar əsasında bazanı yaratmaq bizə təklif olunur. Digəri isə создание информационной базы без konfigurasiya. Yəni boş bazanın heç bir konfigurasiyası olmadan tamamilə boş bir bazanın yaradılması təklif edir. Gəlin bunlar arasındakı fərqi aydınlaşdıraq. Создание новой информационной базы из şablona, yəni şablon əsasında bazanın yaradılması bu o deməkdir ki, məsələn siz artıq Adines şirkətinin hər hansı bir hazır konfigurasiyasının lisenziyasını əldə etmisiniz və bu konfigurasiyanı kompüterinizə yükləmisinizsə, bu siyahıda həmin bazanın, həmin şablon əsasında bazanın yaradılmasını sizə təklif olunacaqdır. Bu şablonlarda artıq sənədlər, hesabatlar, müxtəlif, yəni spravочник, məlumat bazaları olan hazır bir baza olacaqdır. Ancaq bizim tədris, təlim videolarımızda isə bizə bu yox, tamamilə sıfırdan boş baza yaratmaq lazım olacaqdır. Buna görə də biz создание информационной bazı bez konfigurasiya, konfigurasiyası bazanın yaradılmasını seçəcəyik və dalə növbəti düyməsinə basırıq. Növbəti açılan pəncərədə isə bizə yaradacağımız bazaya hər hansı bir adın qoyulması təklif olunur. Burada gəlin başa düşüləcək bir ad seçək və baza üçün təyin edək. Bizim halda biz bura proqramlaşdırmanın əsasları adını qeyd edirik və выберите тип расположения информационной bazı, bazanın yerləşəcəyi yeri seçirik. Bu bizdə kompüterdə, lokal diskdə olacağını seçirik və dalə düyməsinin üzərinə basırıq. Və növbəti səhifədə isə bizə bazanın kompüterimizdə hansı qovluqda yerləşəcəyini seçməyimiz istənilir. Bunun üçün biz baxın bu nöqtələr olan выбрать düyməsinin üzərinə basırıq və kompüterdə hansı qovluqda bizim bazamın yerləşəcəyini məsləhətdir ki, burada biz sistem fayllarının olmayan bir diskini seçək və qovluğu orada yaradıb bazanı da həmin qovluğa yerləşdirək. Bizim halımızda isə gəlin dokumenti bölməsində bir papka qovluq yaradaq. Adını misal üçün tədris qoyuruq və bunun içərisində proqramlaşdırmanın əsasları qovluğunu yaradırıq və həmin bu qovluğu seçərək выбрать qovluğu seç düyməsinin üzərinə basırıq. Qovluğu seçdikdən sonra dalə düyməsinin üzərinə basırıq və qarşımıza sonuncu pəncərə açılacaqdır və biz burada heç bir şeyə toxunmaya da bilərik. Misal üçün burada qeyd olunub ki, variant autentifikasiya, определение пользователя, istifadəçinin təyin olunması, yəni bazaya daxil olacaq. Bunu saxlayırıq, выберить avtomatik olaraq seçilsin. Qoşulmanın surəti bu обычно adi qalır və основной rejim zapuska, əsas bazanın açılmasının əsas rejimi, bunu da avtomatik olaraq saxlayırıq və heç bir şey toxunmadan Готово düyməsinin üzərinə basırıq. Gördüyümüz kimi bütün bu əməliyyatları etdikdən sonra siyahıya bizim bazamız əlavə olunmuşdur. Proqramlaşdırmanın əsasları, hansı ki biz bu adı bundan qabaq baza üçün təyin etmişdik.
Dərsimizin bu hissəsində indi gəlin bazanın, yəni ki, baza ilə işləmənin əsas rejimlərini nəzərdən keçirdək. 1С proqramında baza ilə işləmənin əsasən 2 rejimi var. Bu 1С предприятие və konfigurator rejimləridir. 1С предприятие rejimi bu sırf istifadəçilər üçün nəzərdə tutulmuşdur. Yəni 1С предприятие ilə bazaya daxil olsaq, biz burada sənədləri, spravçnikları, hesabatlara baxmağı, bütün istifadəçilərə lazım əməliyyatları bazada işlədə biləcəyik. Digər konfigurator rejimi isə bu proqramçılar üçün nəzərdə tutulmuşdur. Konfigurator rejimində bazanın strukturunun dəyişdirilməsi, bazaya yeni obyektlərin əlavə edilməsi, hesabatların sazlanması, ümumiyyətlə bazanın işləmə alqoritminin təyin olunması və bütün kod işləri də konfigurator rejimində proqramçı tərəfindən icra edilə bilər. Bir sözlə 1С предприятие rejimi bu istifadəçilər üçün, yəni bazadan uçotun, hesabatın aparılması üçün nəzərdə tutulan rejimdir. Konfigurator rejimi isə bu bazanın konfigurasiya edilməsi, proqramlaşdırılması, bazada obyektlərin yaranması və proqramlaşdırma ilə bağlı bütün əməliyyatlar bu rejimdə icra olunur. Bununla da bu dərsimizin yekun hissəsinə çatdıq. Biz bu dərsdə yeni bazanı yaratmağı öyrəndik, bazanı siyahıya əlavə etdik, onun üçün qovluq, bazaya ad təyin etdik. Həmçinin də baza ilə işləmənin əsas 2 rejimini nəzərdən keçirdik və bildik ki, bazada həm istifadəçi kimi, həm proqramçı kimi işləmək üçün 2 ayrıca rejimlər də vardır. Gələn dərsimizdə isə biz konfigurator rejimində bəzi sazlamaları edəcəyik ki, bu gələcəkdə bizim həm dərslərimizdə proqramlaşdırmada işimizi həm asanlaşdıracaq və həm də rahatlaşdıracaqdır. Bununla da bu dərsimizi yekunlaşdırırıq. Kanala abunə olmağı və videonu bəyənməyi də unutmayın. Bunu edin ki, gələcək bu cür dərslərimizi qaçırmayasınız.